hazırda biz Kiyevdə daxili qoşunların keçmiş komandanı Fəhmin Hacıyev ilə danışırıq. Salam Fəhmin bəy. Salam Fəhmin bəy. Salam, hər vaxtınız xeyir olsun. Hə, səsimiz eşidilirmi? Bəli. Hə. Siz bu gün mən rastıma çıxdı, çox Osman qızı kanalı deyəsən tək çıxış eləyirsiniz təxminən yarım saat. Bu qədər dəhşətli hadisələrin baş verdiyini mən bilmirdim Kırımla bağlı. Mən elə bilirdim aerodromdan sonra dayanıb. Əslində bu gün orada nə baş verir? Yəni çox ümidli və Rusiyanın uduzmasını əsaslandıran, yəni başqalarından fərqli olaraq çox maraqlı açıqlamalar, arqumentlər, faktlar dediniz. Bizim kanal üçün də onları təkrarlaya yaxud da əlavələrlə danışa bilərsinizmi? Sizi və kanal izləyicilərini salamlayıram. Əslində 6 aylıq müharibə dövründə birinci 5 ayı davamlı olaraq Rusiya hücum edirdi. Ukrayna ordusu isə qəhrəmancasına müdafiə olunurdu. Və müdafiə olunmalar o qədər yaxşı təşkil olunurdu ki, Rusiya Kiyevdə, Çernigovda, Sumıda nailiyyət əldə edə bilməyib, ordusunun tamamilə məhv olması qarşısını almaq məqsədi ilə bu yerlərdən çəkilməyə məcbur oldu, nəhayət məğlub olub gitmiş oldu. Ondan sonra əsas döyüş Donetsk-Luqansk istiqamətində və Ukraynanın cənubunda Xerson-Zaporoj istiqamətində fəaliyyət göstərildi. Birisi ki, 8 il bundan qabaq Donetsk-Luqanskın bir hissəsi işğal olunmuşdu və Kırım işğal olunmuşdu. İndi isə bura əlavə işğalı Donetsk-Luqanskın digər qalmış əraziləri Zaporojinin böyük bir hissəsi və Xersonun böyük bir hissəsi işğal altına almışdı. Bununla da Rusiya Kırımla quru yolların açılması birbaşa Rusiyadan üzüm istiqamətindən və ya da Donetskdən gələrək Mariupol üzərindən Zaporoji və Xerson yolu ilə birbaşa Kırıma quru yollar, materik yolların açılması məsələsini həll etmiş oldu və Novorossiya dediyi bir ideoloji əsasının ideologiyanın bir hissəsini həll etmiş olurdu. Amma son bir ay yarımlıq, iki aylı müharibə göstərir ki, Rusiya tamamilə tükənib, artıq hücum etmək qabiliyyətində deyil, aldığı yerləri çətinliklə saxlayır və Ukrayna ordusu bu fürsətini istifadə edərək güclənməklə bərabər Rusiyanın artıq yorub, onun silahlı qüvvələrinin, demək olar ki, 150 minə yaxın qüvvəsini sıradan çıxardı. Üstəlik, böyük texnikasını məhv edib, ziyanlı zərərlərin sayı 45 minə qədər hesablanılır. Bu, çox ciddi bir rəqəmlərdir və yəni 6 ay müddətdə Rusiyanın Ukrayna verdiyi itkilərdir. Hər gün geri dönməyə imkanı olmayan, yəni itki hesab olunan, heç vaxta döyüşdə iştirak edə bilməyən, ölən və ağır yaralıların imamı sayı 600-500 nəfərdən çox hesablanır. Bunu isə hər gün, demək Rusiya ordusu bərpa etmək üçün ən azı hər gün 500 nəfəri ya 600 nəfəri döyüş hazırlığı səviyyəsində orduya qaytarmalıdır ki, bu da Rusiyanın iki imkanları daxilində qeyri-mümkündür və yaxud da bunu etmək üçün Rusiyanın daxilindəki ciddi problemlər ordunun kompleksində yaranan problemlər əhatə edir. Üçəri Rusiyanın silahları da köhnə silahlardır. Amma Kırım işğal olunduqdan sonra Rusiya bir Kerç körpüsü inşa etmişdi və bu körpü vasitəsilə Kırım ərazisində demək olar ki, hər kəndindən bir kənd, hərbi bazalar, orada hərbi ambarlar, yalnız aviasiyaya aid 6-ya yaxın hərbi aerodrom mövcuddur. Yəni bu 6 məncə 6-ya 5-ya 6-dır hərbi aerodrom mövcuddur. Bunların bir qismi Rusiya Qaradəniz donanmasının bazasında olan hərbi aerodromları və ikinci qalanları isə ümumi qoşunlar sisteminə daxil olan hərbi, yəni aviasiyaya hərbi hava hücum müdafiəsi, hava hücumuna daxil olan hərbi hava qüvvələrə daxil olan aerodromlar. Bundan başqa olaraq da çoxlu sayda sursat ambarları, hərbi ləvazimat ambarları mövcud idi və Ukrayna ilk növbədə cənub istiqamətindəki
Eləcə Donetsk və Luqansk istiqamətindəki hərbi bazaların, yəni hərbi sursat və yanacaq anbarlarının və komanda məntəqələrinin məhvi ilə məşğul oldu. Bu gördüyünüz kimi son bir ay apardığı əməliyyatlar bu istiqamətlərdə düşmənin tükənməsinə, ümumiyyətlə hərəkətin məhdudlaşmasına gətirib çıxardı və nəticə itibarilə bir neçə gün bundan qabaq dərc olunmuş Amerika Birləşmiş Pentagonu aid bir əməkdaşın adını hazırlanan əməkdaşın dərc elədiyi bir xəritədə son bir ay, bir, yəni 35 gün ərzində döyüşdə üstünlük, yəni döyüş zamanı üstünlük, yəni işğal, Ruslar işğal etdiyi ərazilərlə Ukrayna işğaldan azətdi əlarəzi arasında Ukraynanın üstünlüyü əldə olundu. Yəni Ukrayna artıq az da olsa, deyək ki, 3-5% olan Rusiyanın işğal etdiyindən daha çox ərazini digər istiqamətdə azad edə bilmişdi. Rusiyanın əldə etdiyi ərazilər xüsusən Donetsk, Luhansk istiqamətində olsa da, Ukrayna isə cənub istiqamətində, Xerson istiqamətində çoxlu sayda Xersonun vilayətinin kəndini, 40-dan çox kəndini işğaldan azad edə bilmişdi. Bu onu göstərir ki, Ukrayna ordusu pariter yaradıb, artıq döyüşdə müəyyən üstünlüyə bərabər bir vəziyyət yaradıb və bu üstünlüyə bərabər vəziyyət Ukraynanın silahının çoxluğuna görə deyil, keyfiyyətinə görə əldə olunub. Rusiya isə hələ çoxlu silaha sahibdir. Amma Ukrayna bu fərqi də aradan qaldırmaq üçün keyfiyyətli əlimdə olan imkanlar vasitəsilə nəril etməlidir. Deməli, cənub istiqamətində Ukrayna ordusunu, Ukraynaya hücum edən ordunun təhsil olunmasını aradan qaldırmaq üçün, amma ümumiyyətcə Kırımın özünə toxunulmazlığını sübut etmək üçün Kırım ərazisində olan hərbi obyektlər Ukrayna üçün həm Ukrayna ərazisi olaraq hər illə legitim obyektlərdir, həm də hətta həmin ərazilər yox. Deyək ki, məsələn, Belqoroddakı hərbi obyektlər ki, oradan Ukrayna ərazisində hücumlar edilirsə, ateşlər açılırsa, onlar da BMT-nin nizamlaması ilə legitim hədəflərdir və onları Ukrayna vura bilər. Amma bu harbinin bu mənasında Ukrayna Rusiyanın tarixi, yəni BMT tərəfindən öncədən tanınmış sənədləri daxilində olan hərbi obyektlər deyil, BMT tərəfindən tanınmış və Ukraynanın ərazisi hesab olunan Kırımda hərbi obyektləri vurmaq, hətta orada hərbi obyektləri keçirmək hüququna malikdir və bunu da Pentagon da təsdiq etdi və digər beynəlxalq qurumlara təsdiq ediblər. Hətta BMT-nin qərarını görə bilirsiniz ki, Kırım işğal olunmuş ərazi və Rusiya ərazisi hesab olunmur. Və bir neçə gün bundan qabaq ilk dəfə olaraq Saki ayrı durumunda 3 partlayış baş verdi. Bu partlayışın nəticəsində deyilənə görə 12-yə yaxın döyüş samolyotu uçağı tamamilə məhv edildi və 20-dən çox döyüş uçaqları tamamilə zədə aldı. Sonra bizə məlumat çatdı ki, bu uçaqlar artıq oradakı Kırımda olan hərbi döyüş samolyotu uçaqları Krasnodara daşınmaqdadır. Bu isə sözsüz ki, havada Rusiyanın mövqeyləri zəifləmiş, mövqeyləri daha da zəifləyəcək və döyüş qadrında şans alacaq. Amma sonraki məsələlərdə elə Belbükdə, eləcə də digər ərazilərdə şeydə dolma başqa bir kənddə unutdum yerin adını da. Bahçasarayda və digər ərazilərdə partlayışlar baş verdi. Bu partlayışların baş verməsinin maraqlı tərəfindən ibarət ki, Ukrayna rəsmi olaraq Müdafiə Nazirliyi baş qərargahı hesabatlarında bu partlayışların Ukrayna əlaqəsi olmaqda heç bir məlumat vermir. Amma partlayışlar mövcuddur, bunlar baş verir. Bir çox ekspertlər də bunun Ukraynanın gizli qüvvələri həyata keçirdiyi haqqında qənaətə gəliblər. Mən hesab edirəm ki, bu partlayışlar sözsüz ki, hər hansı bir formada Ukrayna dövlət maraqlarına xidmət edən partlayışlardır. Bu partlayışların törədilməsi müəyyən mənada ola bilsin Müdafiə Nazirliyinin sərəncamında olmayan və yaxud da yan quruluş olan bir quruluşlar tərəfindən həyata keçirilir. Yəni partizan qruplar ola bilər, ayrı-ayrı diversiya qruplar ola bilər və yaxud da xüsusi hazırlanmış Kırımın özündə yaşayan və yaxud da fəaliyyət edən şəxslər tərəfindən həyata keçirilə bilər. Bunlar mümkündür. Bilirsiniz ki, Ukrayna ordusunun bir alt qatı var. Bu alt qat xüsusi hazırlanmış. Bəzilər buna partizan ordusu deyilir, bəzən buna gizin ordu da hesab eləmiyorlar. Ukrayna rəsmi ordu bunlar. Onlar işğal olunmuş ərazilərdə
Ukrayna Ukrayna'nın devlet maraqlarına xidmət edir və oradakı müəyyən tapşırıqları yerinə yetirirlər. Eyni şey də burada ola bilər. Amma mən bir neçə gün bundan əvvəl çıxışımda, yəni Azərbaycanda olan televiziyanın birində çıxışımda dedim ki, hətta o barədə hələ fikir yox idi. Ukraynanın məndə olan məlumata görə 600 kilometr məsafədəki hədəfləri vurmaq imkanı var. Ama bu raketlerle değil, başka vasitelerle vurmak imkanı var. Görünür ki, Sarki aerodromunda ve diğer arazide baş vermiş hadisler bunlarla belirlenmiş. Ama son dünen Rusya Karadeniz Hərbi Donanmasının qərargahına düşen pilotsuz uçaktan məlum oldu ki, burada pilotsuz uçaqlar işləyirlər. Mən də belə təsəvvür edirdim. Bu pilotsuz uçaqların fərqi digər uçaqlarda ondur ki, bu indiki istifadə uçaqlar radarlar tərəfindən müəyyənləşdirə bilir və havadan müdafiə sistemləri onları tuta bilmir, yəni görə bilmir. Uçaqlar Çin istehsalı olanlar var, yəni harbi pilotsuz uçaqlar var. Onlar təqribən 1000 kilometrə qədər məsafə qət edə bilirlər bir tərəfə. Geliş-gəlişi isə 500 kilometrlik irəli və geri qayıtmaq imkanı olan dronlardır. Mən demirəm, bunlar Çin istesindir. Hər halda o texnologiya uyğun, yəni ən azından 600 kilometr məsafədə uça bilən və partlayıcı daşıya bilən, bomba daşıya bilən pilotsuz hava nəqliyyatı ola bilər. Elə Belbek'deki hadisə də, Çarkı'daki hadisə də onu göstərirdi ki, orada 3 yuva var idi, dərinliyi çox dərinliyidir. Görürük ki, çox böyük miqdar, ən azından 40-50 kiloluq bombaların atılması, yəni partlayıcı maddələrin atılması nəticəsidir. Bu cür dronlar mövcuddur və bunlardan istifadə edilməsi mümkündür. Fəhmi bəy, hər halda hesab edirəm ki, Kırım'daki vəziyyət bir daha sübut etdi ki, Rusiya nə hərbi hava qüvvələri, nə silahlı qüvvələri Kırım'ın azad olunmasında direniş göstərmə imkanına malik olmayacaq. Bunlar Ukrayna Rusiya vətəndaşlarına da və bütün dünyaya bir daha sübut edədi ki, axıra qədər hər qarış torpağı azad edilə qədər bu müharibə davam edəcək. Rusiya bu işin qarşısında acizdir və hesab etmirəm ki, üstünlüyədir. Türkiyə rəhbəri ilə BMT-nin baş katibi ilə də görüşəndən sonra Zelenski bir daha qəti fikir bildirdi ki, 2014-cü ilə qədər ərazilərdən, yəni Ukrayna ərazisindən Rusiya ordusu çıxmayana qədər biz danışıq masasında oturmayacaq. Fəhmin bəy, bir də bizim izləyicimiz Bəxtiyar Abbas sizi salamlayır. Deyir ki, məlumat yayılıb ki, Rusiya havadan müdafiə qüvvələri Belarusa daşınır. Bu nə dərəcədə doğrudur? Əslində, havadan müdafiə qüvvələri deyil, Rusiyanın S-300-ləri, yəni əslində o havadan müdafiə məqsədi daşınmır. Bəli, çoxsa hani S-300 sistemləri özlərinin hava müdafiə qüvvələri sistemi ilə bərabər Belarus ərazisində daşınır, ora raketlər daşınır. İndi bilirsiniz ki, modernizasiya edilir S-300-ləri yer-hava deyil, yer-yer raketlər, yəni hədəfləri vurmaq kimi də istifadə edə bilirlər. İndi gətirilən qurğular hədəfləri vurur, yəni Ukrayna ərazisində bomba atmaq, raket atmaq üçün gətirilir. Yadınızda 4 həftə, təqribən 4 həftə bundan qabaq mən bir neçə televiziya çıxışlarında demişdim ki, Rusiya Ukrayna ərazisini ayrı-ayrı dinamik formada kəşfiyyat eləyib, kəşfiyyat isə uçağı Belarus ərazisinin havaya qalqıb, təqribən 8 saatə qədər havada qalıb bu müddətdə Ukrayna bütün ərazisini kəşf edib, fotosunu çıxarıb və hədəflərlə görünür ki, bu gələcəkdə ərazilərdə, yəni cənub istiqamətindəki məğlubiyyətləri kompensasiya etmək məqsədində Ukraynanın da digər ərazilərdə intensiv raket atəşi intensivləşməsi mümkün olsun. Mən o vaxtda demişdim ki, gözlənilən budur ki, Ukrayna, Rusiya bir dəfədə 24-25 fevralda yaşananları Ukraynada bütün şəhərlərə kütləvi şəkildə raket atmağı həyata keçirməyə cəhd edəcək. Burada iki məqsəd olacaq. Birinci, Ukraynanın iradəsini qıraraq,
danışıqlar masasına qaytarmaq, ikincisi isə döyüş meydanında olan məğlubiyyəti kompensasiya etmək kimi gündəlikdə məsələ var. Amma bunlar mənasız şeylər. Çünki Rusiyanın hava qüvvələrinin, hava hücum qüvvələrinin nəyə qadir olduğunu biz bilirik. Rusiya uçaqları əvvəlki kimi Ukrayna üzərində uçmaq imkanına malik olmaz. Çünki Rusiya Ukraynanın havadan müdafiə sistemi o dövrdəki nisbətən daha yaxşı fəaliyyət göstərir. Üstəlik də artıq Ukraynanın daha çox hava müdafiə sistemləri gəlməkdədir ki, bu da qarşıdan gələn uçaq hədəflər, vurulan raketlərin vurulmasına nəticə. Yəni, indiki vəziyyətdə Ukrayna atılan raketlərin təqribən 60-60% yaxını Ukrayna hava müdafiə sistemləri tərəfindən zərərsizləşdirilə bilir. Yerdə qalan 40%-də təqribən bir az bir miqdarı hədəfə dəyən yerdə qalanlar Rusiyaya aid, Rusiya məxsus olan, yəni hədəfə dəyməmək, həmsə uzaq hədəfdən yayılma, dəyik zərbə atmaq imkanına malik deyil. Bu barədə biz dəfələr demişik, qaldı ki, Erdoğan, Sayın Erdoğanın bir obsesiyası. Sözü ki, biz Türkiyənin barışsızın misiya rolunu oynamasını istəyirik və istəyirik ki, Türkiyə doğrudan da barışdırıcımız. Amma burada barışdırıcılıq neytral olmalıdır. Amma bu kənardan Putin elçisi kimi görünməlidir və təsir olsun ki, Sayın Erdoğanın bu dəfəki Ukraynadakı gəlişi Ukrayna cəmiyyətində Putin elçisi kimi dəyərləndirildi və buna görə Türkiyənin Ukrayna ictimai rəyində çox şey itirdiyi artıq bir ucu verməkdədir. İstər siyasilər tərəfindən, istər hərbi ekspertlər və digər ekspert tərəfindən düzdür. Amma düzdür, bunu bəzi ekspertlər strateji düşüncələrə dair onsuz da əvvəl axır Türkiyə bu vasitəsilə iştirak etməlidir. Ukrayna ilə Rusiya arasında bir masa olacaq, bu harcı oturulmalıdır. Amma etiraf etmək lazımdır ki, bu müharibədə Ukraynanın beynəlxalq müttəfiqləri var. Yəni o müttəfiqlər ki, heç bir qeyd şərtdir, Rusiya güzəşdə getmədən Ukraynanın qələmə çalması üçün büdcələrini belə xərcləməyə hazırdırlar. Bu Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Polşa, Baltik yan ölkələr keçmiş, Varşava blokuna daxil olan indi NATO dövlətləri, Slovakiya, Çexiya dövləti və digər Avropa dövlətləri var ki, Yaponiyanın özü, Rusiya ilə heç bir əlaqələr, yəni ikili oyunlar oynamırlar. Təsir olsun ki, bizim qardaş Türkiyə bu məsələdə bir qədər fərqli məsələdir. Gönlə Türkiyənin iqtisadi vəziyyəti və qarşıdan gələn seçkilər bu hörmətli Erdoğanı bu cəhətlər atmağa vadar edir. Amma hər halda mən hesab edirəm ki, Türkiyə kimi böyük regional dövlət Rusiyadan asılı olmayan bir dövlətdir və Rusiyaya daha az güzəşt edərək daha çox şey əldə edə bilər. Amma nəyəsə belə alınıb, amma hər halda mən arz etdiyim bundan ibarətdir ki, Türkiyə bu davada haqlının tərəfində daha çox görünməyə görülsün. Çünki gələcəkdə Rusiya Qaradənizdə məğlub olduğu zaman Qaradənizdə hegemonluğu keçəcək birbaşa Ukrayna və Türkiyənin ixtiyarı, əslində Türkiyənin, çünki Ukraynanın hələ ki hərbi dəniz donanması yoxdur. Yəni, Qaradənizdə Rusiyanın iştirak etməməsi, Qaradəniz strategiyasının Ukraynanın, Türkiyənin birgə, yəni hər ikisi NATO-ya inkişaf etmiş, yəni Ukrayna NATO dövləti olacaq hər halda tez və gec. İki NATO dövlətlərinin əlində olması, Bulqaristan, Ukrayna və Rusiya, Türkiyə əlində olması Qaradənizin bu böyük bir strateji qazancılar Türkiyə üçün. Rusiyanın ümumiyyətlə Qaradəniz olması Türkiyə üçün maraqlı deyil, Türkiyənin strateji maraqlarına ziddir. Belə bir şansı əldən vermək və belə bir şansı əldə etməmək üçün Rusiyaya hər hansı bir formada iqtisadi dəstək verilməmək belə gəlir ki, uzun düşüncədə çox da Ukrayna Türkiyə xeyir verməyə bilər. Amma hər halda Türkiyə bizim üçün qardaş ölkədir, Türkiyənin qərarları qazandığı faydalar bizim də sevindirir, məğlubiyyətləri isə bizi də məyus edir. İstə biz məyus olmaq istəmdir, istəyirik ki, Türkiyə bu savaşda dünya ilə, sivil dünya ilə Türkiyə hərəkət eləsin, istəyirik ki, Türkiyə sözün həqiqi mənasında demokratik hüquqi dövlət olduğunu, haqlının yanında olduğunu həm sözdə deyil, əməldə də nümayiş edib. Və ictimai rəydə uduzmasın. Əslində, bugün bütün dünyada Türkiyənin əleyhinə bu barədə yazılar getməkdədir. Düşmənlər bu prosesdən istifadə edərək Türkiyəni sanksiyaya tətbiq etməyə cəhd edə bilərlər. Çünki hər bir zərərli Türkiyə, hamımızın zərərlimizdir. Ona görə də mən çox təsir olsun ki,
bu gelişte Türkiye devlet olarak ciddi dividendler kazandığı kanaatindedir. Fahmin Bey, bir de dünen Moskvanın merkezinde baş veren terör hadisesinde Ukrayna'da necə yanaşırlar? Yani münasibet necədir? Media ne yazır? Herhalde resmilerle de görüşürsünüz. Ne deyirlər? Ben katiyyatla demek istedim ki, Dugin'in kızının Darya Dugin'in öldürülmesinde Ukrayna izi yoktur. Yani bu Ukrayna marağında değil Dugin'in öldürülme. Çünkü bu Rusya'nın marağına, Rusya'nın özünün Ukrayna'nın, Rusya'nın özünün cemiyeti daha öz etrafını birleştirmek için, yani böyle düşman kapıya gibi gelip birleşeyin, döyüşeyin diye bir tendensiye sever, belli istikamette faaliyet göstermek çektirebilen. Kaldı Dugin özü ölüm davet edildi Ukrayna için. Ben terörün taraftarı değilim. Herhalde bugüne kadar terörden, eziyet ülkelerden, çekil ülkelerden biri Azerbaycan'dır. Xocalı terörünü, Daşaltı əməliyyatını terör hesab etmiyor var, Qarakənd terörü var. Yani bizim devlet rehberlerimizin orada məhv edilməsi və yaxud da başqa hadisələr var ki, bunlar 20 yanvar terörü var Bakı şəhərin mərkəzində. Bunlar Azərbaycana qarşı Rusiyada. Metroda. Metro terörü var, Duginlərin ideologiyasında həyata keçirilən terördür, Rusiya terör dövlətidir. Bu Bakıda törədənlər, İrpində törədənlər, təzə yaralandı, yani bu seriyadır. Yani Gürcistan'da törədilir bu terör hadiseler yazdırılır ki, Rusya bir terör dövlətdir. Ve bunu da heç vaxt ciddiyyatlı beynəlxalq terör təşkilatları əlaqalı olan dövlətdir. PKK için bir terör təşkilatı, qara yaradan ve ortalığı ərsiyə getirən dövlətdir. Yani bu dövlətdir, sözsüz ki, burada bizim keçmiş prezident Heydər Əliyevin adı Almanın için günün təşkilatlarından biri. O hesab olunub, Primakovla beraber. Yani belə bir dövlətin hətta Avrasiya ideologiyasının daşıyıcısı və formalaşdıran, mən həmişə demirəm, Avrasiya ideologiyasında bir imperialist ideologiyadır. Rusiyanın maraqlarına xidmət edən və Avrasiya məkanındakı millətləri Rusiya imperializmin qurbanı edən bir ideologiyadır və bugün bunun daşıyıcıları biridir. Mən hesab edirəm ki, bu teröristin məhkəmə qarşısında cavab verməsi daha yaxşı olar. Təsvir olsun ki, ona yönelmiş suiqəst mi deyək, təsadüf mi deyək. Hər halda hadisədə bu bölüm qızı getdi və kimin nə deməyinlə nasıl olmayan, amma hesab edirəm ki, Rus terroru öz qurban, özün içərisində artıq terrorun ideologiyalarını girməyə başladı. Mən bu fikirdəyəm. Terör ideologları Rusiyanın xüsusi xidmət orqanlarının qurbanına çevrilə bilər, çünki buna Rusiyanın siyasi xəttinə daha uyğundur. Ona bir soru Rusiyanın içərisində Rusiyanı məhv etmək üçün döyüş bölgəsində məhv etdiyi və onu məğlub edə bilir. Əgər döyüş bölgəsində məğlub edə bilir, niyə terroru əl atmalıdır? Döyüşdə üstünlük kazanan bir ölkənin başqa yerlərdə terörlə əl atması qeyri-mümkün. Əslində məğlub olan tərəf müxtəlif variant terör. Çox sağ olun. Rusiyada bu məğlub olan tərəfdir və ona görə də ondan gözləmək daha gözlənilir. Çox sağ olun Fəhmin bəy. Allah razı olsun. Allah kömək olsun. Mən sizə minnətdaram. Sağ olun.